Bakıda 17 evden uğurluq edən 5 nəfərdən ibarət dəstənin üzvləri saxlanılıblar. Sabunçu rayon polis idarəsi və 15-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı silsilə mənzil uğurluq etməkdə şübhəli bilinən dəstə üzvləri, paytaxt sakinləri, Zamin, Firuz və Orxan Əliyev qardaşları, Nazim Ələsgərov, eləcə də Əkbər Əsadov tutulublar. İlkin araşdırma zamanı müəyyən edilib ki, dəstə üzvləri rayonun Zabrat və Balaxana qəsəbələrində 4, digər ərazilərdə isə 13 fərdi yaşayış evindən pul və qızıl zinət əşyaları oğurlayıblar. İstintaq zamanı onların təkcə Sabunçu rayonunda törətdikləri oğurluqlarda zərər çəkən şəxslərin ümumilikdə 45 min manatdan artıq qızıl zinət əşyalarını oğurladıqları məlum olub. Zabrat Savalan Məhəmmədi, Mehtabat Balaxanı, bu ərazi, Ramanı bu ərazilərdən yəni gedirdik. Boş gördükdə, yəni daxil, onlar dostlarım çöldə dayanırdı. Əsas yataq otaqlarına baxırdıq, qızıllar da, yəni ən çox yataq otaqında olurdu. Olmasa da ən çox adam gizlədirdi. Pullar da ki, döşəyin altında, ya bankanın içində, ya seyf olsa seyfdə, onlar da satırdı xardasa. Pullar da ki, şəxsi istifadəmiz üçün xəstəmişik, etdiyimiz əməldən çox peşman olur. Qeyd edilən faktlarla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.